Bir müğənni dostum var. Allah can sağlığı versin. 8 il onun uşağı olmadı. O nə qədər əziyyət çəkirdi, nə qədər məsələn pis olurdu. Elə mənim gözümün yanında soruşublar. Nə oldu? Elə bir şey yoxdu. Əşi bir şey sənin neyə lazımdı? Olacaq ya olmayacaq. O qədər psixoloji əzab çəkirdi. Və mən bir də dostum var. Cavid gəlsin. Cavid gün evləndi və çox üzr istəyirəm ki Cavid daha açılıb söhbət. Səni təbrik edirəm Cavid. Ata olmaq ən böyük xoşbəxtlikdir bir insan üçün. Ata olmaq, Allah bütün subaylara qismət eləsin. Bizim Cavid müəllimdə o sualdan çox zəhləsi gedirmiş ki, bir şey var. Və bir müddət oldu, bir şey yoxdur deyirdi, Bəlkə də bilmirəm, psixoloji təsir eləyirdi ona yoxsa yox. Amma artıq var. Aynə, gözəl xəbər. Və alar gəlsin, zəhmət olmasa. Təbrik edirik. Bir şey də var. Yəni, iki dənədir. İndi inşallah. Ay, ay, nə gözəl almış ya. Maşallah. Təbrik edirəm səni. Allah gözü dolusu versin. Demək ki, nəhayət ki, bizim də elə hamımız, onu istəyənlərin, hamımız çox sevindik bu xəbəri eşidəndə və bizim Anar bəy, Kəpəz Klinikasının çox dəyərli, çox peşəkar həkimi Anar bəy, demək, əməliyyat olundu. Deməli, neçə ay keçmişsin? 6 aya yaxın vaxt keçib. 5 aydan biraz artıq vaxt keçib. Əslində bilmirdim ki, yəni məsələ nədir, nə deyil. Sadəcə olaraq başqa bir problemlə müraciət eləmişdim Anar bəyə. Sən demə, yəni o problemlər digər problemlər yaratmışdı. Anar bəyi də bir dostumuzun sayəsində tanıdıq. Həmin dostumuzda da uzun illər, sən bayaq müğənni dedin ki, 6 il, 7 il əziyyət çəkib. O da belə uzun müddət əziyyət çəkənlərin sırasında idi. O vaxt düzdür, başqa yerdə çalışırdı Anar bəy. Həmin yerdə onun yanına müraciət eləmişdi və uğurlu bir nəticə əldə eləmişdi. Bugün də dünən iki dostum var ki, artıq birinin 2017-də ya 2016-da toy olub, ona zəng eləmişəm ki, boş vaxtın olanda gəli Anarın yanına. Yəni bu adam da oradan da bayaq Arzu bəy də öz dostluq. Bəli, bəli. Arzu bəy də məsələn dedi ki, bu bizim rahat işimizdir. Yəni bu mənim olmayacaq. Aha. Rahatdır bizim işimiz. Yəni qrafda çətin görsə, var idi, amma əməliyyatla demə həll olunan məsələ imiş, düzdürmü? Bəli. Və əməliyyat olunandan sonra hər şey artıq yaxşıdır. Bir müddət də gizlətdik, açığı özümüz gizlətdik. Bəli, hamı da yaxşı elədi. Biraz söz olur. Amma bir şey dedi. Yəni Anar bəy deməyə demişdi ki, 3 ay reabilitasiya olmalıdır. Yəni 3 ay keçməlidir. Amma heç 3 ay yox, heç 1 həftə keçmədi. Maşallah. Yəni onu deyim ki, 1 həftə keçmədi.